Parodontit dişəti və onu əhatə edən toxumaların iltihabı xəstəliyidir. Müalicə olunmadığı təqdirdə dişlərin itirilməsinə səbəb olur. Siz bilirsiniz, parodontitlə şəkərli diabet qarşılıqlı olaraq bir-biri ilə yaxından əlaqəlidir. Şəkərli diabet olan insanlarda parodontitin rast gəlmə ehtimalı artır, həm də bunun tam əksi müşahidə olunur. Şəkərli diabet parodontitin inkişafını, yayılmasını və şiddətini artırır. Parodontit isə şəkərli diabet zamanı qandakı şəkərin nəzarət altında saxlanılmasına öz təsirini göstərir. Parodontitlə şəkərli diabetə diaqnoz qoymaq və nəzarət etmək asandır. Bu vacib məqamlar diqqətə alınmalıdır. Diş əti xəstəliklərinin qarşısını almaq üçün ildə 2 dəfə stomatoloqa müraciət edin. Parodontitin erkən diaqnostikası və müalicəsi prediabet riskini azaldır. Şəkərli diabet xəstəliyindən əziyyət çəkirsinizsə, xəstəlik haqqında bütün tibbi məlumatları stomatoloqla paylaşın. Öz çəkinizə nəzarət edin, sağlam qidalanın və siqaret çəkməyin. Şəkərli diabetinizə nəzarət edin, gündəlik stresi azaldın və aktiv həyat tərzi keçirin. Gündə 2 dəfə dişlərinizi fırçalayın. Diş arası fırçalardan və diş saplarından istifadə edin. Yadda saxlayın, diş əti müalicəsi təhlükəsiz və təsirlidir. Diş ətinizin qayğısına qalın və diabetinizi kontrol edin.